Ha. Doğru. Təsəvvür edin. Aha. Standart bir vəziyyət. Aha. Ər evdə yoxdur. Arvadının da yanına sevgilisi gəlib. Kravatda şirin söhbət. İgid, mənə murad ver. Murad al məndən. Bu gecə ama yorganımda dadlı damaq verib öpüşək. Tələsmə, Zavr. Tələsmə. Qurban olun, tələsmə. Bağışlayın, ha. Sizin Əlbaba adınlar. Ərub olun. Utanmır sana kişi. Mən gündə birer dəyişən arvatlara oxşayır, ha? Elə bu vaxt ər evə qayıdır. Mürtətin qızı mürtət. Soxdun mənim papağımı yerə. Başdan ayağa suyu içindesek, bəs pəncəyi nəri? Pəncəyimiz yoxdur, əvəzində çirəyimiz, yağımız, qəndimiz var. Oğlan, sən orada neynirsən? Bəs sən orada neynirsən? Mən ədaqlı bazlığa gəlmişəm. Mən də ədaqlı bazlığa gəlmişəm. Vətəndaş, özünüzü təqdim eləyin. Yaz adımı, xalq, millət, ağ qızıl, ara qızıl, atıl zəmləri, pambıq çölləri, başıqarlı dağlar. Yax, bir qaç, Qulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Ay, kişi ol, deyirəm, ey sənə. Sən onda bura gəl. Vur, vur məni, yard, öldür məni. Doldurun, çəkilin, indi maçlarla mamayı vuruşacaqlar. Burada ne edirsin? Adam rəhmət deyir, oğlu adam burada ne edir? Mənəmi, ay dədə, miriş. Ne böyük olan olursan, maşallah. Mən bura tək gəlməmişəm, məni ilə başqa bir qonaq da gəlib. Rəmlətirəm, Arabaxıram. Burada ne edirsin? Fransız xalqı şef edir. Öz faaliyyəti belə bunlar. Hələ program davam edir. Sokraus şeytandır, iblisdir, yadaldır. Axır ki, Mikhail onun özüdür. Hamını aldadı bax, uşaqda fərasətə bax. Malıdır sənə. Zalim uşaqları görəsən nə qədərdilər? Əlin qurusun, barmaqların çürüsün. Ey donuz oğlu donuz. Əlimdən gələn elədim. Pulumu kimi? Pulumu, pulumu. Pulumu verin. Kimdir mənə gülən? Kimdir mənə ələ salan? Yurdum yuvam.